Ötən dəfə masallı təhsil ilə bağlı yazımızdan sonra masallı təhsil şöbə müdiri haqqında redaksiyamıza xeyli əsaslı faktlar daxil olmuşdu. Təbii ki, bizi qərəzli olmaqda bəzi Tariel Əkbərov tərəfdəşləri ittiham elədi. Amma biz bu faktlarla tam əminliklə təhsilimizdə belə bir rəhbərlərin olmasını bir daha təsdiq edirik. Kimsə ilə qərəzli deyil. Təhsilimizi düşünərək yazırıq. Əslində Tariel Əkbərov kimdir və hansı yollarla bu vəzifəyə gəldi? Masallı rayon təhsil şöbəsinin müdiri Əkbərov Tariel 1996-cı ildə qəbul imtahanından 700 mümkün baldan cəmi 47 bal toplayaraq Azərbaycan Memarlıq və İnşaat Universitetinin Mühəndis İqtisadiyyatı fakültəsinə daxil olmuş, 2000-ci ildə bakalavr səviyyəsini bitirmişdi. Hərbi xidmətdən sonra rəsmi olaraq Masallı rayon icra hakimiyyəti başçısı aparatının Memarlıq və Tikinti şöbəsində böyük mühəndis Faktiki isə həmin təşkilatda qapçı vəzifəsində işləmişdi. Masallı rayon icra hakimiyyətində işləyir, Azərbaycan müəllimlər institutunun Gəncə filialının ixtisas artırma kursunda əyani təhsil alaraq riyaziyyat müəllimi ixtisasına yiyələnmişdi. Maraqlıdır, Masallıda dövlət qulluğunda işləyən adam Gəncədə əyani necə oxuya bilib? Masallı rayon icra hakimiyyətində işdən çıxandan sonra Bir gün belə pedaqoji təcrübəsi olmayan Əkbərov hansısa sehirli əlin köməyi ilə Şıxlar kənd 2 nömrəli ümumi orta məktəbinə direktor təyin edilir. 3 il sonra 2010-cu ildə yenə həmin sehirli əl Əkbərovu Şıxlar kənd ümumi orta məktəbinin direktor kreslosundan birbaşa Masalı rayon təhsil şöbəsinin müdir müavini kreslosuna atır. Müdür müavini kimi illərlə dövlət qulluğuna qəbul imtahanından keçə bilməyən Əkbərov hansı yollasa imtahandan azad edilmişdi. Nəticə olaraq sadəcə müsabiqədən keçməklə müdür müavini vəzifəsinə yelənmişdi. İxtisas artırma kursundan aldığı diplom Təhsil Nazirliyinin əməkdaşları tərəfindən saxta elan edildikdən sonra məcbur olaraq yenə də hansı yollasa Azərbaycan Dövlət Pedagoqoji Universitetində riyaziyyat müəllimliyi ixtisası üzrə yenidən ali təhsil almışdı. Maraqlıdır. İlk təhsil sənədi saxta olan, ixtisası üzrə riyazi və informatika bilikləri 4-cü sinif səviyyəsinin tələblərinə cavab verməyən Əkbərov Taryeli ikinci ali təhsilini necə almışdı? Əsl faciə isə 2016-cı ildə baş verdi. Masallı kimi zialı bir rayonun təhsil şöbəsinin müdiri vəzifəsinə Tariel Əkbərov kimi savatsız və saxta diplomlu bir şəxs təyin edildi. Bu təyinat 220 minlik Masallı əhalisinə və pedaqoji ictimaiyyətə təhqir idi. Xahiş sözünü xahiş kimi, sentyabr sözünü sentyabr kimi yazan adam hansı savadın yəsi olmalıdır? Belə bir savad yəsi müəllimləri savadsızlıqda günahlandırırsa, bu təkcə məsalı təhsili üçün deyil, ümumilikdə Azərbaycan təhsili üçün faciə və təhqirdir. Yeni dərslində mövcud qanunvericiliyə zidd də olaraq, vakant dərs saatları olmayan məktəblərə 65 yaş həddinə aşmış və meyaralara cavab verməyən müəllimlərin hər birindən 1000 min 500 manat alınaraq müvəqqəti müqavilə bağlanmışdı. Paralel olaraq ikinci iş yeri kimi müəllimlərdən analoji məbləğ alınaraq dərs saatlarının təbii ki miqdarına uyğun az bal toplamış müəllimlərin yerinə təyinat aparılmışdı. Rayon təhsil şöbəsinin müdiri Əkbərov Tariel əslində xəstə olmayan şagirdlərə saxta Xəstəlik vəsiyyəti açdırır və həmin şagirdlərin evdə təhsilə cəlb olunmasına şərait yaradır. Bu səbəbdəndir ki, evdə təhsil alan şagirdlərin sayı son illərdə 108 nəfərdən hətta 300 nəfərə qədər qalxmışdı. Halbuki masalda heç bir təbii fəlakət baş verməmiş, kütləvi qırğın olmamış, epidemiya və ya hansısa xəstəlik yayılmamışdı. Evdə təhsilə cəlb edilən şagirdlərin sayının belə artması Tariel müəllimin şəxsi maraqlarının hesabınadır. Belə ki, bu şagirdlər hər biri üçün ona 400 manat pul verilir. Son illərdə rayonda ali məktəblərə qəbul olunan abituriyentlər arasında 600 və daha yüksək bal toplayanların sayı əhəmiyyətli dərəcədə artıb. Bu tamamilə Əkbərov Tariyelin dırnaqarası xidməti sayəsində mümkün olmuşdu. Belə ki, həmin şagirdlərin çoxu Bakı məktəblərindən transfer olunan şagirdlərdir ki, Bir gündə onlar bu məktəblərə gəlməmiş, hətta bəzilərinin ən çox oxuduğu məktəbi tanımır. Bəlkə də masalının hansı zonada yerləşdiyini bilmir. Amma həmin şagirdlərin hər birinə görə Bakıdan masallıya transfer olunması üçün Tariel müəllimə 1500-2000 manat rüşvət verilir. Bundan əlavə, həbsdə olan və Rusiya Federasiyasında yaşayanların rayonun təhsil müəssisələrində işlə təmin etmə məharəti Tariel Əkbərov haqqında ciddi faktları təsdiq edir. Görəsən, adi qaydətli qurumlar, ciddi qurumlar niyə bunu araşdırmır? Onu qoruyan hansı sehrlə əldə görəsən? Heydər Əliyev fondunun məktəblərə hədiyyə etdiyi Mircəlal Paşaevin əsərlərindən ibarət 350 kitabın satılaraq hədiyyədən pul qazanması bu daha dəhşətlidir. Aprel ayından məktəblərdən yığılan haqqın 2 qat artmağı bu da bir faktdır. Hətta haqqını tələb etmək istəyən direktorlara bildirilir ki, şəkilimi çəkib istədiyiniz yerə müraciət edə bilərsiz. Mən qapılar açıram, xərcim çıxır və s. Son günlər məktəb direktorlarından 500.000 manat məbləğində pul yığılmasına başlanmışdı. Bütün bunları Masalı rayonun Kürdəbaz kəndinin müəllimi bizə təqdim etmişdi. Onu da qeyd edək ki, yuxarıda qeyd etdiyimiz kimi Tariel Əkbərovun doğulduğu Şıxlar kəndinin 2 nömrəli məktəbi Tariel Əkbərovun ailə məktəbinə çevrilmişdi. Belə ki, anası texniki işçi kimi Digər bacıları texniki və müəllim kimi, həyat yoldaşı müəllim kimi qeydiyyatda olsalar da, bu məktəbdə onların üzünü bir gün də görən olmamışdı. Araşdırmaq üçün bütün bu faktları tam açıqlaması ilə aidiyyəti qurumlara təqdim edə bilərik.